Salam, hər vaxtınız xeyir olsun. Bu dərsimizdə biz sifətin quruluşca növləri haqqında danışacağıq. Sifət quruluşca 3 cür olur: sadə, düzəltmə və mürəkkəb. Sadə sifətlər quruluşca bir kökdən ibarət olur. Məsəl üçün, balaca. Balaca. Balaca sözünün kökü, bəzən uşaqlar çaşırırlar, elə bilirlər ki, bala sözündən balaca yaranıb. Yox, balaca sözünün kökü elə balacadır. Məsəl üçün, tutaq ki, qara. Qara sözünün kökü elə qaradır. Bunlar quruluşca sadə sifətlərdir. Düzəltmə sifətlər isə daha çox isimlərdən və feillərdən düzəlir. Elə buna görə də sifət düzəldən şəkilçilər iki qrupa bölünür. Adlardan sifət düzəldən şəkilçilər və feildən sifət düzəldən şəkilçilər. Birinci, adlardan sifət düzəldən şəkilçilər haqqında danışaq görək. Hansı şəkilçilər adlardan sifət düzəldir? Qeyd edim ki, adlardan sifət düzəldən şəkilçilərin içində, ümumiyyətlə sifət düzəldən şəkilçilərin içində omonim şəkilçilərə biz rast gələcəyik. Və çalışacağım ki, hər bir şəkilçinin omonimliyi haqqında sizə məlumat verim şəkilçilər bir-bir yazdıqca. Şəkilçiləri konkret olaraq, ümumiyyətlə, hər birini əzbər bilmək biraz çətindir. Mən tövsiyə edirəm ki, sizə videonu izlədikcə yanınıza bir dəftər qoyun və mən şəkilçiləri yazdıqca hər birinə aid nümunələr göstərəcəm. Sizə həmin nümunələri və şəkilçiləri yanınızdakı dəftərə qeyd edin ki, ümumiyyətlə, yazmaqla nə isə öyrənmək çox yaxşı bir metoddur. İnsan yazdıqca nə isə daha yaxşı öyrənir və yadında qalır. Keçək şəkilçilərə. Birinci adlardan sifət düzəldən şəkilçiləri yazaq. Birinci lı, li, lu, lü şəkilçisidir. Məsəl üçün, dadlı. Dadlı. Sözün kökü dad. Dad. Bu dadmaq feili deyil. Dad ismindən dadlı sifəti yaranır. Məsələn, duzlu. Duz ismindən duzlu sifəti yaranır. Qeyd edim ki, lı şəkilçisi amonim şəkilçidir. Biz isim düzəldən şəkilçilərin içində də lı şəkilçisinə rast gəlmişik. Məsələn, məktəbli, şəhərli, kəndli, məmmədli, əhmədli və s. Bunlar isim yaradırdı. Burada isə lı şəkilçisi sifət yaradıb. Sonra sız şəkilçisi var. 4 variantlı şəkilçidir. Məsələn, yağsız. Yağsız. Yağdan yağsız yaranır. Sonra bu yağ, yağmaq feili deyil, yəni ingredient, qida yağdan söhbət gedir. Sonra duzsuz. Duz ismindən duzsuz sifəti yaranıb. Qeyd edim ki, lı və sız şəkilçiləri, deməli, qrammatik antonim şəkilçilərdir. Yəni, şəkilçilər antonimdir ya burada. Bunların yaratdığı sözlər antonim deyil. Yəni, dadlı ilə duz, məsəl üçün, duzlu ilə duzsuzu biz antonim götürmürük. Sadəcə bu lı və sız şəkilçiləri antonimdir. Çünki bunlar biraz əks mənalı sözlər yaradır. Testlərdə düşürdür. Sifət düzəldən hansı şəkilçilər antonimdir? Lı və sız şəkilçisini götürə bilərik biz. Sonra ı, i, u, ü şəkilçisini yaza bilərik. Məsəl üçün, tarixi. Tarixi. Tibbi. Tarixdən tarixi yaranır. Tibdən tibbi yaranır. Qeyd edeyim ki, məsəl üçün, əşyəvi sözü var. Sonra kimyəvi sözü var. Sonra mənəvi sözü var. Bu sözlər quruluşca sadə sözlərdir. Yəni, əslində əşyadan əşyəvi yazanım. Sadəcə əşyə sözü dilimizdə olmadığına sözün kökü əşyəvidir. Kimya sözündən kimyəvi yaranıb. Lakin bu şəkilçinin, bir şəkilçinin artığında sözün kökü, görürsünüz, kimya, kimya olub. Yəni, sözün kökündə dəyişiklik olduğuna görə kimyəvi sözdə quruluşca sadədir. Mənəvi sözdə quruluşca sadədir. Baxırıq ki, kök olmalıdır. Yəni, kimya sözü yoxdur. Əşyə sözü yoxdur. Ona görə bizim əşyəvi, kimyəvi, mənəvi sözlərini quruluşca necə sözlər götürürük? Quruluşca sadə sözlər götürürük. Sonra, məsəl üçün, cıl şəkilçisi var. Cıl şəkilçisi. Cıl, cil, cul, cil. 4 variantlı şəkilçidir. Məsəl üçün, zarafat cıl. Zarafat cıl. Zarafat ismindən zarafat cıl yaranır. Öncül var, yuxucul var, işcil var. Bunlar da isimdən sifət yaradır. Sonra, dakir şəkilçisi var. Dakir, dəki, 2 variantlı şəkilçidir. Məsəl üçün, evdəki. Evdən evdəki yaranır. Sonra kı şəkilçisi var. Məsəl üçün, sonraki. Sonraki. Bu şəkilçi deməli, sifət düzəldən şəkilçi. Sonra ismi, sonra zərfindən sonraki sifəti yaranır. Qeyd edim ki, dakı və kı ilə yaranan sifətlər hansı sualına cavab verir yalnız? Yəni, necə və nə cür suallarına cavab verə bilmirlər. Testlərdə də düşür. Deyir, hansı, məsəl üçün, sırada yalnız hansı sualına cavab verən sifət işlənib. Dakı və kına yaranan, deməli,
sifətləri götürə bilərik biz. Dakı şəkilçisi qeyd edelim ki, bəzən qrammatik şəkilçidən soru işlənir. Biz söz yaradıcılığında bu haqda demişdik. Məsəl üçün, evimdəki sözündə, evimdəki, ev ismindən evim. İm mənsubiyyət şəkilçisi, qrammatik şəkilçidir. Dəki isə sifət düzəldən şəkilçidir. Və gördüyümüz kimi burada leksik şəkilçi, qrammatik şəkilçidən sonra işlənib. Bu belə. Sonra k şəkilçisi özü amonim şəkilçidir. Əgər bu zaman mənalı zərfə artırılırsa, sifət yaradır. Məsəl üçün, axşam ki. Axşam ki. Axşam zərfindən axşam ki sifəti yaranıb. Lakin əvəzliyə artırılıbsa, şəxs əvəzliyə artırılıbsa, isim yaradır. Məsəl üçün, səninki. Səninki. Sözün kökü sən, in, yəlikəl şəkilçi, ki, leksik şəkilçi. Axşamki sifətdir, nitq səsi olaraq. Məsələn, səninki nitq səsi olaraq isimdir. Yəni, zərfə artırılırsa sifət yaradır. Amma, məsələn, sən, görürsünüz, əvəzliyə artırılırsa artıq o isim yaradır. Xüsusilə buna fikir verin. Çünki testlərdə, bəzən sınav və qəbul imtahanlarında, buraxılış imtahanlarında düşə bilir bu. Yəni, bu qaydanı yadınızda saxlasanız yaxşı olar. Sonra, məsələn, lıq, liq, luq, luq şəkilçisi var. Sifət düzədən şəkilçi olaraq. Aylıq. Məsələn, aylıq plan. Ay ismindən aylıq yaranıb. Sonra, keş var. Keş şəkilçisi. Zəhmət keş. Zəhmət keş. Zəhmət ismindən zəhmət keş sifəti yaranıb. Sonra, ön şəkilçilər var. Bax, onlar hamısı sifət yaradır. Məsəl üçün, ba ön şəkilçisidir. Ba məzə. Məzə sözün köküdür. Ba leksik şəkilçidir. Sonra bi ön şəkilçisi. Məsəl üçün, bi vəfa. Bi veç. Bi veç. Veç sözün köküdür. Bi veç. Veç, bi leksik şəkilçidir. Sonra la ön şəkilçisi var. La məkan. Məkan sözün köküdür. La leksik şəkilçidir. Sonra kar şəkilçisi var. Məsəl üçün, həvəskar. Həvəs, kar. Sözün kökü həvəsdir, kar leksik şəkilçidir. Qeyd edim ki, dilimizdə məsələn səhlənkar sözü var. Topluda da var bu. Dimin toplu testində var. Səhlənkar sözün quruluşda növünü soruşur. Daha doğrusu, quruluşda düzəltmə sifəti soruşur. Variantlardan biri də səhlənkardır. Yəni, kar burada sizi çaşdırmasın. Səhlən sözü yoxdur dilimizdə. Ona görə səhlənkar sözün kökü elə səhlənkardır. Sonra, məsələn, dar şəkilçisi var. Qeyd edim ki, dar və kar şəkilçiləri ümumiyyətlə amonimdir. Bunlara biz isim düzəldən şəkilçilərdə rast gəlmişik. Kar, məsələn, bəstəkar isimdir, tutaq ki, həvəskar sifətdir. Ambardar isimdir, məsələn, evdar sifətdir. Sözün kökü ev, dar leksik şəkilçi. Sonra xah şəkilçisi var. Xeyr xah. Xeyr xah. Sözün kökü xeyr, xah leksik şəkilçidir. Bir də çaq şəkilçisi var. Məsəl üçün, tuman, çaq uşaq var. Tuman, çaq. Tuman sözün kökü, çaq, leksi, şəkilçidir. Bu oldu adlardan, sifət sürədən şəkilçilər. Deməli, bir də var feildən sifət sürədən şəkilçilər. Feildən sifət sürədən şəkilçilər hansılardır? Məsəl üçün, ağan şəkilçisi var. Ağan, iki variantlı şəkilçidir. Qaçağan. Qaçağan. Sözün kökü, qaç. Ağan leksik şəkilçidir. Sonra məsələn, ar şəkilçisi var. Ar, r. Saitlə bitən sözlərdir, r-dır. İki variantlı şəkilçidir bu da. Məsəl üçün, axar su. Axar. Burada axar, ar yəni qeyri-qəti gələcək zaman şəkilçisi deyil. Axdan axar, məsələn, su. Qoy bunu yazım. Necə su, hansı su. Sonra məsələn, qan şəkilçisi var. Qan omonim şəkilçidir. İsim düzəldirdi. Asıl qan sözündə isim düzəldib. Məsələn, çalışqan sözündə sifət düzəldib. Çalışqan sözün kökü, qeyd edim ki, özü çalışdı, çal deyil. Qan leksik şəkilçidir. Sonra, məsəl üçün, ğın şəkilçisi var. Ğın şəkilçisi, məsələn, azğın. Azmaq feilindən azğın sifəti yaran. Bu, az sayından yaranmıyor. Bax, azmaq feilindən, yəni yolunu azan adam azğın olur da ona görə. Sonra, məsələn, qın şəkilçisi var. Məsələn, satqın. Satmaq feilindən satqın yaranıb. Iq şəkilçisi var. Məsəl üçün, açıq sifəti. Açmaq feilindən açıq yaranıb.
Sonra, məsələn, öcü şəkilçisi var. Məsələn, yırtıcı. Yırtıcı. Yırtmaq fiilindən yırtıcı sifəti yaranıb. Unc şəkilçisi var. Unc. Ünc. Məsələn, qorxunc. Gülünc. Qorxmaq fiilindən qorxunc sifəti yaranıb. Sonra, məsələn, maz şəkilçisi var. Məsələn, elə alınmaz qala. Məsələn, alınmaz, qoy qalanı da yazın bura. Bu alınmaz sözü feil kimi düşünülməsin. Almaq fiilindən alınmaq fiili yaranır. Maz da sifət düzəldən şəkilçidir. Sonra, aq şəkilçisi var. Məsəl üçün, qorxaq. Qorxaq. Qorxmaq fiilindən qorxaq yaranır. Qeyd edim ki, çolaq sözü var dilimizdə. Çolaq sözün kökü çol deyil. Yəni, çolaq bir kökdür. Sonra, ıqı yazdıq. Hə, ıqı yazdıq. Sonra, ma şəkilçisi var. Məsələn, burma saç. Burma saç. Hörmə var, burma var. Sonra, ı şəkilçisi var. I. Məsələn, dolu sözü var. Dolu qap, yəni. Boş olmayan mənasında. Dolmaqdan dolu yaranıb. Sonra əri var. Əri. Köçəri sözü var. Köçəri, ötəri. Köçmək fiilindən köçəri yaranır. Bir də var kəm şəkilçisi. Məsələn, ötkəm. Ötkəm. Sonra təkcə c şəkilçisi var. Qısqanc. C. Qısqanc. Qısqanmaqdan qısqanc sifəti yaranır. Sonra cag şəkilçisi var. Cag. Utancaq sözü. Utanmaqdan utancaq yaranır. Sonra cam şəkilçisi var. Yığcam sözü var. Yığmaqdan yığcam yaranır. Sonra ri var. Əyri sözü. Əyməkdən əyri yaranır. Sonra ə var. Kəsə yol. Kəsməkdən kəsə yaranır. Bunlar feildən, sifət düzəldən şəkilçilərdir. Bir də quruluşca mürəkkəb sifətlər var. Quruluşca mürəkkəb sifətlər iki və ya daha çox sözün birləşməsindən yaranır. Quruluşca mürəkkəb sifətlər iki cür yazılır. Bitişik yazılır, bir də var defislə yazılanlar. Qeyd edim ki, isimlər kimi sifətlərin də, mürəkkəb sifətlərində ayrı yazılanı yoxdur. Testlərində çaşdırmaq üçün deyir ki, məsələn, mürəkkəb sifətlər bitişik defislə və ayrı yazılır. Ayrı yazılan mürəkkəb sifət yoxdur. Bitişik yazılan mürəkkəb sifətlər hansı yollarla yaranır? İki sadə sözün birləşməsi ilə. Məsələn, şirin dil. Şirin dil. Şirin də bir kökdür, dil də bir kökdür. Görürsünüz, iki dənə sadə sözün birləşməsinə yarandı. Sonra bir sadə bir düzəltmə sözün birləşməsi ilə. Məsələn, enli kürək. Enli kürək. Enlən enli yaranıb, kürəkdən də kürək. Görürsünüz, bir düzəltmə söz bir dənə sadə sözün birləşməsinə yarandı. Sonra iki düzəltmə sözün birləşməsi ilə yaranır. Məsəl üçün, açıq ürəkli. Açıq ürəkli. Açmaqdan açıq yaranıb, ürəkdən də ürəkli yaranıb. Görürsünüz, iki dənə düzəltmə sözün birləşməsindən yarandı. Sonra, mənsubiyyə şəkilçisi sözünün iştirakı ilə yaranır. Məsəl üçün, qəlbi geniş. Qəlbi geniş. Qəlb sözün köküdür, i onun qəlbi. Mənsubiyyə şəkilçisidir. Gen sözün köküdür, iş leksir şəkilçi. Yəni, bax, görürsünüz, mənsubiyyə şəkilçisi sözün köməyi ilə yarandı. Bir də, deməli, ba, a bitişdiricilərinin köməyi ilə yarananlar var. Daha çox babə zərf düzəldir, amma 3 dənə bizim sözümüz var ki, o sifətdir. Yəni, babə ilə yaransa da sifətdir. Bunlar hansılardır? Cürbəcür, cürbəcür, növbənöv, bir də rəngbərəng. Rəngbərəng. Gördüyünüz kimi, bax, burada görürsünüz, bə işlənib. Yəni, babə ilə yaranan bunlar mürəkkəb sifətlərdir. Bir də rəngarəng sözü var. Bu da A ilə yarandı. Bizdə A-nı əslində isimdə keçmişdir. Yadınızda mürəkkəb isimlərdə H, A ilə yaranan mürəkkəb isimlər vardır. Bax, bunlar artıq sifətdir bu sözlər. Bir də var, deməli, defs ilə yazılan mürəkkəb sifətlər. Məsəl üçün, sadə və düzəltmə sözlərinin təkrarı ilə yaranır. Məsələn, qırıq-qırıq. Qırıq. Qırıq.
Eyni sözün təkrarına yaranıb. Amma iki dənə eyni düzəltmə sözü görsünüz. Sonra şirin-şirin. Görsünüz. İki dənə eyni sözün təkrarı ilə yaranıb. Sonra biri və ya heç biri ayrılıqda işləməyən sözlərin köməyi ilə yaranır. Kələ, kötür. Əzik, üzük. Məsələn, əzik, üzük. Üzük. Bunlar nədir? Biri və ya heç biri ayrılıqda işləməyən sözlərin köməyi ilə. Sonra yaxın və əks mənalı sözlərin köməyi ilə yaranır. Məsələn, güllü, çiçəkli. Bu, yaxın mənalı sözlərin köməyi ilə yaranır. Amma məsələn, qocalı, cavanlı. Bu isə əks mənalı sözün köməyi ilə yaranır. Bir də qeyri sözünün köməyi ilə yaranan mürəkkəb sifətlər də var. Məsəl üçün, qeyri, adi, qeyri, müəyyən, qeyri, insani və s. Bunlar sifətin quruluşca növləridir. Ümid eləyirəm, izahım sizə faydalı olar və köməyinizə gələr. Video haqqında təklif və tövsiyələrinizi yazmağı, videonu like etməyi unutmayın. Növbət dərslərimizə görüşənə dək. Hələlik.